Backgammon. Do you want a half party? The surface is perfect. Avropa kəndində qalırıq. Əladır. Yeməklər, təmiz otaqlar. Hətta baxın, onun hamamında isti su da var. Martin, bura gəl. Marty, you have to come and talk. Həmin isti sudan danış. Media kəndində xidmət necədir? If your services are good at the media village. I had cold showers. Su soyuq idi. Soyuq duş almışdım. Ancaq indi isti alıram. Bu möhtəşəmdir. This is backgammon. We are playing backgammon. Mən küçədə buranın insanları ilə nərd oynamışam. Çox sağ olsunlar. Həm də sağ olsunlar ki, oyunu udmama izin verdilər. And thank you for letting me win. So I'm like 2 days out. But it's a different backgammon. Bizdə də nərd oynayırlar, amma sizdəkindən fərqli oynayırlar. Backgammon different than I play it. Nərd. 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 Nərd.